Hər bir millətin varlığını mühüm amillərindən biri olan ana dili heç vaxt yaddan çıxmayan, unudulmayan qürur mənbəyidir. Tarix boyu başı bəlalar çəkmiş Azərbaycan xalqı zaman-zaman repressiyalara məruz qalsa da öz ana dilini qoruyub saxlaya bilmişdi. Beynəlxalq ana dili günü hər kəsə öz doğma dilinin varlığını hiss etmək, onunla qürur duymaq, onu qorumaq, inkişaf etdirmək hüququ olduğunu bir daha xatırladır. Ana dilimiz haqqında şairlər, yazıçılar və dövlət xadimləri gözəl kəlamlar demişlər. Mən bu kəlamları sizə təqdim edirəm. 18-ci əsrdə Qafqazı və Azərbaycanı səyahət edən fransız yazıçısı Aleksandr Düma Azərbaycan dili haqda qeydlərində belə yazmışdı. Avropada fransız dili necə əhəmiyyətə malikdirsə, Qafqazda da Azərbaycan dili o cür əhəmiyyətə malikdir. Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu Məmməd Əmin Rəsulzadə isə ana dilimiz haqqında belə söyləmişdi. Hər hansı millət öz dilini ifadə etməkdən utanırsa, o millətin gələcəyi yoxdur. Azərbaycanın xalq şairi Rəsul Rıza isə dil haqqında belə demişdi. Dilin zənginliyi sözün çoxluğu ilə ölçülmür. Dil ictimai dəyişikliklər, tarixi inkişaf nəticəsində şüurun özü kimi daim dəyişir. Dilin harmonik inkişafı üçün onun gərəkliyi mühüm şərtdir. Metal alət kimi işlədilməsə paslanar. Dil də işlədilməsə get-gedə kəsərini, məna dərinliyini, ifadə incəliyini və gözəlliyini itirər, inkişafdan qalar. Türkiyə Cumhuriyyətinin qurucusu Mustafa Kemal Atatürk isə dil haqqında belə demişdi. Milli hiss ilə dil arasındakı bağ çox qüvvətlidir. Dilin milli və zəngin olması milli hissin inkişafında başlıca faktordur. Türk dili dillərin ən zənginlərindəndir. Yetər ki, bu dil şüurla işləsin. Ölkəsinə yüksək, müstəqilliyini qorunmasını bilən Türk milləti dilini də xarici dillər boyunduğundan qoruyacaqdır. Azərbaycan xalqının ümumi lideri Heydər Əliyev isə Azərbaycan dili haqqında belə söyləmişdi. Hər bir millətin dili onun üçün çox əzizdir. Bizim üçün Azərbaycan dili, ana dilimiz həddindən artıq əzizdir. Çünki çox illər ana dilimiz həyatımızda geniş yer ala bilməmişdi. Amma buna baxmayaraq, hər bir Azərbaycanlı dilin qorunub saxlanmasında az da, çox da olsa xidmətlərini göstərmişdi. Xüsusən bizim yazıçılarımız o ağır dövrdə Azərbaycan dilinin yaşamasında böyük xidmətlər göstərmişdi. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev isə ana dilimiz haqqında belə demişdi. Azərbaycan dili o qədər zəngindir ki, heç bir xarici kəlməyə ehtiyac yoxdur. Bir daha demək istəyirəm ki, biz əsrlər boyu dilimizi qorumuşuq. Biz Azərbaycan dilinin saflığını təmin etməliyik.